Prezident Ali Başkomandan İlham Əliyevin tapşırığına əsasən Ermənistan silahlı qüvvələrinin işğalından azad edilən Tərtər rayonunun Suqovuşan və Talış kəndlərinə gedən avtomobil yollarının bərpasına başlanır. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məlumat verilib. Ümumi uzunluğu 29 kilometr olan avtomobil yollarının bərpası üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən hazırlıq işlərinə start verilib. 4-3 dəqiqə dərəcəyə uyğun olaraq həmin yollar bərpa ediləcək. Tam müasir şəkildə ümumi uzunluğu yolların 29 kilometr təşkil edir. Təbii ki, bundan sonra digər işğaldan azad edilmiş deməli, yaşayış məntəqələrimizə gedən avtomobil yollarının bərpası istiqamətində ölkə başçının tapşırığına uyğun olaraq da agentliyimiz tərəfindən işlər həyata keçiriləcək. Ümumilikdə qeyd edim ki, 3000 kilometrə yaxın bizim işğal altında olan ərazilərimizdə avtomobil yollarımız var idi. Həm respublika, həm yerli əhəmiyyətli və bu yollar üzərində 100-ə yaxın avtomobil körpüsü yerləşirdi. Təbii ki, bütün bu yolların bərpası, həmin körpülərin bərpası, yeni körpülərin inşası, yeni yolların inşası istiqamətində agentliyimiz tərəfindən işlər başlanılacaq.